Paytaxtın küçə və prospektlərində nəqliyyat axınının idarə olunması, sıxlıqların aradan qaldırılması məqsədi ilə işıqforların vaxt planlarının təhlili və nəqliyyat axınına uyğun olaraq dəyişdirilməsi işləri həyata keçirilir. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev bildirdi ki, bu çərçivədə daha 4 yol kəsişməsində müəyyən işıqforların iş rejimində dəyişiklik edilib. Belə ki, Ziya Bünyadov və Atatürk prospektdən kəsişməsindəki svetoforda əlavə sağa dönmə bölməsi quraşdırılmışdır. Eyni sağa dönmə bölməsi quraşdırılmışdır. Süleyman Sani Axundov və Şövqət Məmmədov küçələrinin kəsişməsində, Həsən bəy Zərdabi və İsmail Talıblı küçələrinin kəsişməsində isə svetoforun vaxt planında müvafiq olaraq dəyişiklik edilmişdir. İlqar Əhmədov və Elman Qasımov küçələrinin kəsişməsində isə sağa dönmə bölməsi yığışdırılmışdır. Və qeyd etmək istəyirəm ki, son bir neçə gündür ki, artıq bu dəyişikliklər tətbiq edilib və aparılan təhlillər onu göstərir ki, qeyd edilən 4 kəsişmənin hər birində nəqliyyat şəraiti əhəmiyyət dərəcədə yaxşılaşmış və nəqliyyatın belə deyə, axını təxminən bir 50-80% yaxşılaşmışdır. Müsahibim onu da qeyd etdi ki, paytaxt yollarında sıxlığın və tıxacın aradan qaldırılması istiqamətində Bakı Nəqliyyat Agentliyi mühüm tədbirlər görəcək.